Cəbir ibn Abdullah dey biz oturmuşduq Peyğəmbərin yanında. Birdən Əliyə vaxtı Peyğəmbər əl -əl (ə.s.) Bir nəfər adam da vardı, hər dəfə mələk insan surətində gəlir. Peyğəmbər (ə.s.) ona dedi ki: "Ya Əli, bu Cəbrayil idi." Və mənə dedi ki, "Sənə deyim, bu sözü sənə çatdırım." Ki Allah sənin şiyələrinə və, və səni sevənlərə 7 dənə şey verib. Dillərə şiyə Şahs-ı Malxita dövründə yaranır hazırdır. Şiə söz peyğəmbər Şiə söz niştdi öz zamanında. Deyir sənin Şiələrinə 7 şey əta olunacaq. Peyğəmbər bu sözü işlətdi. Soruşasınız Əli Şiəsi sözünü birinci dəfə kim işlətdi? Peyğəmbər işlətdi. 7 şey Əli sənin Şiələrinə Allah əta eləyib. Ölüm zamanı onla xoş davrananlar. Qəbrin vəhşətində ona həmdəm olarlar zülmətdə qəbrin zülmətindən nur verəllər. Qiyamətin qorxusunda əminamanlıq, mizanda ədalət, siraddan keçmək və cənnətə hamidan əvvəl daxil olmaq. Özdə necə daxil olmaq? Bir halda ki, nurları üzlərinin qarşısında parlayacaq. Onlar nurlarından eşitsiz bu vaxt qəribə bir hədisdə Hz. İbrahim əlini qaldırıb deyildi ki, "Tilahi məni əlinin şiyələrindən" belə bir hadis var. Peyğəmbərlər Şiə olmağa, yəni Əlinin tərəfdarı olmağa olmağı arzulayıblar və qətp ediblər bu həqiqi Şiələrin məqamı. Üzləri, nurları önlərində parlayan halda onlar cənnətə daxil olacaqlar. Belə bir halda, belə bir vəziyyətdə. Ona görə də Ələləs salamın məhəbbəti, həzrət Əlinin vilayəti, əgər həqiqi vilayət olarsa Həqiqət ki, məhəbbət olarsa, o insanların daxilində bir inqilab yaradır. İnsanı dəyişdirir.